Nece sen? Sen ne? Bilirəm. Kimləsə danışa bilmədiyim, paylaşa bilmədiyim bir duyğularım, bir yaşadıqlarım vardır əlbəttə. Zaten bugün yaşadıqlarım dünəndən qalma düşüncələr səbəblərdən dolayıdır. Amma bunları səbəb gətirib də həyatını, ömrünü zəhərləməyə dəyərmi? Həyat dediyin nədir ki? Bir gün üzün gülər, bir gün gözün ağlayar. Bir baxarsan düşmüsən, bir baxarsan qalxmısan. Bir qazanarsan, bir itirərsən. Bir baxarsan hər şeyin tam sonudur. Sonu bildiyin anda da o son tək yeni başlanğıc olar. Gün doğmadan nələr doğar. Həyat dediyin əslində yaşaya bildiyin qədər gözəldir. Həyat çirkin deyil, amma çirkinləşdirənlər var əlbəttə. Sən də insan, mən də hamımız. Və bu həyata gəlmiş isə, bir şəkildə burada yaşamalıyıq. Zamanında tərk etməkdən ötürü. Necə? Burada qərar verən yeganə bir insan varsa, o da biz özümüzük. Necə, nə cür, hansı şəkildə? Yalnız sənsən. Yalnız mən. Hər şey keçəcək çünki. Nələr keçmədi ki? Yalnız bir şey məsələ var. Bacarmalı olduğumuz yeganə bir məsələ var. Həyatımıza hər nə gəlirsə gəlsin, kim gəlirsə gəlsin. Gələrkən xoş gəldin, gedərkən xoş getdin deməyi